Salam dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizi öz mətbəximdən salamlayıram. İndi sizə gözəl bir yemək tarifi təqdim edirəm. Hazırlanması çox asandır və yeyilməsi də kahvaltı, öğlən, axşam hər zaman yemək olar, fərq etməz. Amma çox pozitiv, əyləncəli, gözəl bir formada təqdim edəcəm onu sizə. Hər bir kəsin marağına səbəb olacaq, uşaqların da, böyüklərin də və insan onu yeməyə həvəslənəcək. Və mən bu yeməyin malzemələrini hazırlayaraq bir-bir sizə deyəcəm miqdarını. Və əziz dostlar, gəlin birlikdə bu pozitiv, gözəl, ürək açan yeməyi hazırlayaq. İlk növbədə bizə zeytun lazım olacaq dostlar. Buradan 2 zeytun çıxardıram. İkisini də bu hissəsini çıxardırıq. Bütün zeytunları rəndədən keçirtdim. Götürdüyüm zeytunları dostlar. Bunlar göz olacaq. Və az miqdarda qarabaşaq pilav götürürsünüz. Yəni qreçka plov götürürsünüz. Və onu bir qaba tökürük. Bir nəlbəkidir. Baxın. Haradasa bir su bardağının yarısı qədərdir. Pişmiş plovdur bu. Qarabaşaq plov, baxın. Və onun içərisinə bu zeytunları tökürük dostlar. Və qarışdırırıq. Və indi çox böyük olmayan kiçik bir tava götürürsünüz dostlar. Tavanı qaz üstə qoydum və buraya sıvı yağ əlavə edirəm. Baxın, hər hansı biri ola bilər dostlar. Azca sıvı yağ əlavə edirik. Və sonra 2 yumurta götürürük dostlar. Və bu yumurtaları tavaya düzgün şəkildə sındırıb qoyuruq. Yumurtaların sarıları tam qalmalıdır dostlar. Dağılmamalıdır. Və bir-birinə yaxın durmalıdırlar sarılar. Və sonra taxta qaşıq vasitəsilə yumurtanın ağını bu hissələrə yayırıq. Dairəvi formasında dostlar. Biraz ehtiyatlı edin. Üstünüzə yağ sıçramasın. Bu formada səliqəli dairə formasına gətiririk dostlar. Hər bir yeri toxunmuruq. Olduğu kimi qalsın dostlar. Və sonra da zeytun düzəltmişdim. Göstərmişəm videoda və onu yumurtanın sarısının üzərinə qoyuruq. Və qapağını qoyuruq. Yumurta yaxşıca pişsin, sarısı özü. Dostlar, servis üçün qabımı gətirmişəm və yumurtamız da hazırdır, pişmişdir və onu ehmalca tavadan götürürük. Ehmalca götürürük və servis qabına qoyuruq. Bu formada. Çox əyləncəli və gözəl bir yeməkdir. Sadədir bişirilməsi. Qoyduq. Sonra hazırladığımız qarabaşaq plovla, yəni qreçka plovla rəndələdiyimiz zeytun qarışığından onun yuxarı hissəsinə tökürük. Sanki bunun saçlarıdır. Rəngli saçları.
bu adamın saçlarıdır. Bu formada. Tökürük bunun sarı hissəsinə dostlar. Saçlarını düzəltdim və indi ketçapdan istifadə edəcəm. Klassik ketçapdır, yəni pomidorludur sadəcə. Yəni domateslidir ketçap və bununla ona ağız hazırlayacağam. Az da bura tökürəm. Sonra bıçaq yardımıyla hazırlayıram ona ağız dostlar. Buna burun düzəldirəm dostlar. İncə kəsirəm. Zeytunu çox incə kəsirəm. Baxın. Və içini də kəsirəm. Ancaq mənə dizgisi lazımdır zeytunun. Baxın, bu formada burun hissəsinə qoyuram. Və yenə də kəsirəm. Çox incə bir cizgi formasında zeytundan. Bu formada. Dostlar, zeytunun iç hissəsi ki var, onu kəsirik, çıxardırıq. Bu bizə lazım deyil, amma ancaq qabıq hissəsi lazımdır. Qara rəngli, baxın. Və bunu bu digər zeytuna yaxın qoyuram, birləşdirirəm. Bu formada. Bu formada dostlar, burnunu da düzəltdim. Burnu da hazır. Və dostlar, burnu da hazır oldu. Və indi bunun üçün banduşka düzəldəcəm. Bunu da ketçapdan edəcəm dostlar, banduşka. Bu formada ona bir gözəl banduşka hazırlayacağam. Gördüyünüz kimi gözəl bir banduşka hazırladım onun üçün və içini ketçupla doldururam. Bu formada dostlar, baxın. Və yenə zeytundan kəsirəm. Belə bir hissəcik kəsirəm dostlar. Baxın. Və bunu banduşkanın ortasına qoyuram. Bu formada. Baxın. Banduşkanı azca biraz səliqəyə salıram. Uzun və incə cizgi kimi kəsirəm. 1 2 və 4 cizgi kəsdim. Çox incə və bunların da içlərini çıxardıram. Bu içlər mane olur. İç hissələrini çıxardıram. Ancaq qabığı qalmalıdır zeytunun. Baxın. Bunu bu formada banduşkanın üzərinə qoyuram. Yenə də içini çıxardırıq zeytunun, baxın. Bu içidir, bu isə qabığıdır dostlar, baxın. Və bunu da bu formada bura qoyuram. Buraya. Sanki banduşkanın ortasında olan bəzəkdir dostlar. Bu formada içini çıxardırıq zeytunun. Baxın. İçini çıxartdım və qaldı qabığı və qabığını da düzəldirəm, düz edirəm və qoyuram bu hissəyə. Banduşkanın bu hissəsinə. Zeytunun içini çıxartdım, qabığı qaldı və bunu da
banduşkanın digər tərəfində aşağıya qoyuram. Yemək hazır oldu. Çox pozitiv, çox əyləncəli, gözəl bir yemək hazırladım sizlər üçün. Siz də hazırlayın. Hər vaxtı kahvaltıya, bazar günləri süfrələrinizi bəzəmək üçün hazırlaya bilərsiniz bu tarifi dostlar. Və uşaqlar da sevinər, böyüklər də sevinər. Əgər bəyəndinizsə mənim bu hazırladığım pozitiv, gözəl yeməyi, kanalıma abunə olmayı, bildirimləri açmayı və videoma bəyəni qoymayı unutmayın dostlar. Və sizinlə sağollaşıram. Allaha əmanət olun, sağlıqla qalın. İnşallah yeni videolarımda yeni tariflərlə görüşənədək dostlar.